Bildiniz ki, artık günlerdir Azərbaycan ve Ermənistan arasında bir müharibə devam edir. Azərbaycan öz ərazilərini işğalçı rejimdən təmizləyir. Bu müharibə indi hansı astanadadır və Rusiyanın bu müharibəyə təsiri nə dərəcədir hazırki zamanda? Axırıncı Moskvada Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin iştirakı ilə atəşkəsindən bağlı əldə edilir razılığın dərhal Ermənistan tərəfindən pozulması və beynəlxalq cinayət hərəkəti olan Azərbaycanın tarixi bir şəhərinə, Gəncəyə raket zərbəsi yendirilməsi, orada çoxlu mülki şəxslərin öldürməsini göstərir ki, Rusiyanın vasitəsilik missiyası iflas uğramışdır. Artıq Rusiyanın bu məsələdə ermənilər üzərində heç bir ciddi təsiri yoxdur. Ermənilər bir tərəfdən Rusiyadan hərbi texnika alır, maliyyə yardım alır, siyasi diplomatik dəstək alır, amma Rusiya tutaq ki, bir qərar verir. Azərbaycan tərəfi buna razılaşır, baxmayaq ki, Azərbaycan tərəfinə açıq-açıq Rusiya düşmənçiliyi eləyir. Amma Rusiyanın ən yaxın tərəfdaşı olan Ermənistan Rusiyanı biabıcı bir vəziyyətə salır. Hətta bu hadisədən sonra bir Rus eksperti yazmışdı ki, ermənilər bununla da Rusiya-Ermənistan əlaqələrini məhv elədilər. Yəni, faktiki olaraq ki, nə baxsan, Rusiyanın dünyada nüfuzu düşdü. Rusiyada bir şey başa düşməlidir ki, ədalətsiz, bu cürə münaqişədə ədalətsiz mövqə tutduğuna görə, təbii ki, buradan heç bir siyasi, hüquqi, iqtisadi və başqa şey əldə, dividend əldə edə bilməyəcək. Bu ermənilər özləri elə bir hərəkət elədi, artıq dünyada heç kəs Rusiyanın Ermənistanı nəzarət etdiyini və ya da Ermənistanın, Rusiyanın hansısa bir sözünün Ermənistan rəhbərliyi üçün bir qara qəpik qiyməti olduğunu şey eləm. Mən burada belə başa düşürəm ki, bu həm də müəyyən qəddarların Rusiyaya vurduğu zərbədir ermənilərin əli ilə. Əslində baxsan, ermənilər Rusiyaya bu qədər yaxınlaşıb, onların vasitəsində bir atəşkəs razılığı əldə edib, sonra da atəşkəsi pozmaları həm də qəddarların əlinə işləyir ki, onlar deyir ki, Rusiya bu məsələdə gücsüzdür. İkinci məsələ, burada Türkiyənin iştirak etməməsi bu atəşkəsin dayanıqlı olmasına imkan vermədi. Bilirsiniz, Azərbaycanda Ermənistanla və Rusiya arasında, Azərbaycan arasında dayanıqlı atəşkəs 1992-ci ildə Amerika, Türkiyə və Rusiyanın iştirakı ilə başladı. O bir keç protokol və uzun illərdə atəşkəs rejimində ciddi bir münaqişə olmadı. O zamandan ki, Türkiyə o tərkibdən çıxarıldı, həmsədirlər Fransa, Rusiya, Amerika həmsədirlər oldu. O gündən də zaman-zaman atəşkəs rejimi pozulur, çoxlu insan tələfatı olur, mülki şəxslərə ziyan da, eləcə də hər iki tərəfə ciddi maddi ziyan. Bu onu göstərir ki, Türkiyənin iştirak eləmədiyi hər hansı bir danışıqlar nə uzun müddəti atəşkəsə gətirib çıxara bilər, nə bu problemin ədaləti həllinə gətirib çıxara bilər, nə də bölgədə sabitliyə gətirib çıxara bilər. Bu baxımdan biz Türkiyənin bu danışıqlarda iştirakını təcili təmin eləməliyik. Yalnız bundan sonra biz elə hesab edirik ki, Minsk qrupunun həmsədirlərinə də ehtiyac yoxdur. Rusiya ilə Türkiyə bu məsələni ikilikdə yoluna qoya bilər. Onda belə başa düşmək olar ki, hazırki dönəmdə heç bir atəşkəsdən söhbət gedə bilməz. Əlbəttə, heç bir atəşkəsdən söhbət gedə bilməz. Artıq bəlkə də hələ atəşkəsdən əvvəlkindən də daha şiddətli döyüşlər gedir. Çünki Gəncənin vurandan sonra Azərbaycan ordusu nə etməlidir? Gəncənin intiqamını almalıdır. Son vaxtlar yaxın eşidibsiniz. Onlar əlavə digər bizim şəhərlərimizə də hücumla bağlı hazırlıq işi gördü. Azərbaycan tərəfi düzdür, onu yerindəcə məhv edib o raketləri. Amma Ermənistan əl çəkməyəcək. Atəşkəs rejimindən ermənilər bir məqsəd götürdü. Qısa müddət fasilə əldə eləsinlər. Çoxlu silah toplasınlar. Çünki bilirsiniz də Azərbaycan Müdafiə Nazirliyinin verdiyi rəsmi məlumata görə Dağlıq Qarabağda demək olar ki, Ermənistan tərəfinin bütün hərbi texnikası məhv edilibdir. Yəni, texnika yoxdur. Hətta o adi bir nəqliyyat maşınları, hələ mən tankları topladı demirəm, adicə bir nəqliyyat vasitələri də yoxdur. Deməli, bunlar çalışırlar ki, mümkün qədər bu vəziyyətdən istifadə eləsinlər, mümkün qədər daha çox texnika əldə eləsinlər. Məsələn, mətbuatda da məlumat var ki, nə bilim, filan ölkədən tank gəlir, filan ölkədən top gəlir, filan ölkədən raket gəlir. Amma ermənilər bir qədər tələsdilər, yəni o Gəncəyə atəş açmanı. Bu da səbəb nədir? Bilirsiniz, Azərbaycan ordusu gedib Xankəndinin sərhədindədir, Kəlbəcərdədir, Laçındadır. Demək ki, işğal olmuş bütün rayonlarda Azərbaycan ordusu var. Faktiki olaraq rayondan azad edilməz gün məsələsidir. Ermənistan çılğınlıq eləyir. Ermənistan rəhbərli çılğınlığı isteriyadadır. Böyük bir məqlubiyyətin ərəfəsindədir. Hiss edirlər ki, məqlub olublar. Uzun illər Azərbaycana qarşı apardıqları bu ədalətsiz, qanlı müharibənin özlərin başında sındı çanağı. Bugün Ermənistanın 10 minə yaxın itki var. Bütün demək olar ki, hərbi texnikası məhv olub gedib.
Azərbaycan tərəfində çox əvvəkillərdən fərqli olaraq çox ciddi bir siyasi platforma formalaşıb. Ukraynadır, Türkiyədir, Pakistandır, Afqanistandır, Macaristandır, Pribaltika Respublikalardır, Moldavadır, İngiltərədir. Getdikcə də bunların sayı artır. Yəni, bu cürə ciddi bir məğlubiyyətin tutaq üçün fövqündə Ermənistan rəhbərliyi isteriyə düşüblər. Ona görə də öz aləmlərində Azərbaycanda panika yaratmaq, Ermənistan hələ də gücün olduğu nümayiş elətdirmək, bir növü Dağlıq Qarabağda itirdiklərinin əvəzini çıxmaq məqsədində Dağlıq Qarabağdan çox-çox uzaq müharibə zonasına aid olmayan Gəncəni ateşə tuturlar. Yəni, bütün bunlar hamısı göstərir ki, düzdür, İlham Əliyev dedi ki, biz bir dənə şans veririk. Bütün bunlar göstərir ki, erməni heç bir şans vermək olmaz. Bizim humanizmdən ermənilər həmişə istifadə ediblər. Əslin əvvəllərində də Azərbaycanlı İslam dininin tərəflərinə uyğun düşməni, bilsin də bizim dinimiz hətta düşmənə də müəyyən mənədə föt verməsini, fötə verməsini tələb edir. Əgər o peşman olduğunu bildirirsə və s. bağışlanmağı Allah sevdiyinə görə deyir, siz də bağışlayın. Amma ermənilər bizim o humanizmimizə istifadə bizim özümüzə qarşı daha ağır zərbə vurublar. İndi də eyni ilə ermənilər bizim onlara verdiyimiz bu şansı dəyərləndirmək əvəzinə, işğal olunmuş ərazidən dinç yolundan, qoşunlarını çıxartmaq əvəzinə, əksinə, Azərbaycana qarşı daha ciddi bir hücumla təşkil edir. Bundan da atəşkəs məsələsi gündəmdən qalxdı. Sədar bəy, biz sosial şəbəkələrdən görürük ki, Ermənistan daxilində Nikol Paşinyana qarşı etirazlar qalxacaq. Azı bir qığılcımları göstərilir. Ermənistan hakimiyyətində dəyişikliyin olması gözlənilir mi bu gedişdə? Əvvəl onu deyim ki, Ermənistan cəmiyyəti şokdadır. Baş verən hadisələri hələ aydın şəkildə dərk edə bilmirlər. Çünki özləri də çox ciddi dezinformasiya. Məsələn, mən Ermənistan saytlarına baxıram, elə yazırlar ki, bizim əldə etdiyimiz nailiyyətləri öz adlarına yazırlar. Güya onlar Gəncəyə qədər gəliblər, güya Azərbaycan ordusunu darmadan dağıdıblar, 100 minlərlə Azərbaycanı öldürüblər. O qədər fantastik öz xalqlarına yalan deyirlər ki, cəmaat verdilər, ikiləri əldə etdiyi nailiyyətləri müqabilində susurlar. Amma hamımız bilir ki, faktik olaraq Azərbaycan qoşunları Xankəndinin ətrafında artıq Dağlıq Qarabağda silahlı ermənilərdən başqa bir nəfər də olsun erməni yaşamır. Bilirsiniz də Xankəndi boşalır, digər rayonlarda onsuz da yaşamırdılar. Demək olar ki, Xankəndində dinc əhali yoxdur. Bütün əhali tamamilə çıxıb. O gün Rus televiziyası Xankəndindən veriliş verildi. Bir nəfər adam yox idi. Bir iki dənə jurnalist vardı, bir iki dənə hərbidir. Yəni belə bir vəziyyətdə öz xalqını aldatmaqla Fransa bir bəyanat verir, sizin yanınızda Rusiya bir bəyanat verir. Bununla da erməniləri hələ o başlarına gələn faciəni aydın dərk etməsinə imkan vermək istəmirlər. Yoxsa ermənilər bilirsiniz də tək uşaqlı ailə böyüdürlər. Əksər ailən bir dənə oğlan uşağı olur. Onu da cəbhədə öldürəndən sonra da qalxacaqlar. Erməni bilirsən də soldatlarının, əskərlərinin anası bir ittifaqı vardı. Əvvəllər çıxırdılar. Hökumətlər onunla devrildi. İndi hələlik o ölüləri aparmayıblar. Cəmsiz cümlətənin 200-ə yaxın ölünü elan ediblər. Halbuki cəbhədə minlərlə erməni meyidi qalıb. Onlar təbii ki, Ermənistan gedəcək təqdirdə Paşinyan axırı çatacaqdır. Həm də Rusiyada Paşinyanı dəyişdirmək istəyir. Bilirsiniz, bu Ermənistan Dağlıq Qarabağdan siyasi hakimiyyət oyunları. Həm Rusiya bundan istifadə edib Ermənistanı daha ağır şərtlərlə özünün şeyinə çevirmək istəyir də, protektoriyasına. Doğrudan da getdikcə Ermənistan batır, iqtisadi cəhətdən asılı vəziyyət düşür Rusiya, hərbi cəhətdən asılı vəziyyət, diplomatik cəhətdən. Bunlar başa düşmürlər ki, Rusiya bunlara niyə dəstək? Bunlar elə bilər ki, Rusiya bundan sevir. Halbuki, Rusiya bunları daha ağır şərtlərlə özündən asılı eləmək üçün Türkiyəyə qarşı, Azərbaycan qarşı, Türk-Gürcistan qarşı qısqıdır və bu bölgədə ondan yeganə əlacı qalır ki, Rusiya öl desə, ölsünlər qal desinlər qalsın. Yəni, faktik olaraq, Ermənistan dövlətinin bədəlini ödürlər. Yəni, Dağlıq Qarabağ iştahası erməniləri öz dövlətlərinin açıq deyim də, qiymətində başa gəlir. Bu baxımdan oradakı bütün hakimiyyət dəyişilmələrdir, oradakı siyasi prosesdə Rusiyanın nəzarəti altındadır. Rusiyanın nə vaxt knopkanı basdı, o vaxtda Paşinyan gedəcək, başqa birisi gələcək. Paşinyanın özünü də hakimiyyətə Rusiya gətirib. Yəni, bu baxımdan biz Ermənistanda gedən hadisələrə o qədər fikir verək. Kim gəlir gəlsin, Ermənistan birinci gününə müstəqil əldə edən bu günə qədər bütün rəhbərləri Azərbaycana qarşı düşmənçilə siyasət ediblər. Hakimiyyətə gəlmələrin əsas argumenti Dağlıq Qarabağ məsələsi olub. Hakimiyyətdə qalmaların əsas
deməli faktor Dağlıq Qarabağda əlavə torpaq əldə edilmək, Azərbaycan atəşkəsi pozub Azərbaycana ziyan vurmaq, beynəlxalq səviyyədə Azərbaycan nüfuzunu aşağı salmaq bunların üstündə qurulub. Onda nə iqtisadi siyasətini, nə tutaq ki, Ermənistan dövləti nüfuzunu qaldırılması. Bunların heç bir onları maraqlandırmır. Onların rəhbərləri ancaq Dağlıq Qarabağda Azərbaycan xalqına qarşı ziyan vurmaq, Türkiyə dövlətinə ziyan vurmaq üzərində hakimiyyətə gəlirlər, hakimiyyətdə qalırlar. Elə ki bu cəbhədə müəyyən bir problem yarandı, dərhal da hakimiyyətdən gedirlər. Çox güman ki, Paşinyan da Azərbaycana qarşı apardığı bu cinayətkar hərəkətlərin qurbanı olacaq. Amma bizim üçün əsas odur ki, Ermənistanın nə baş verir üçün biz Dağlıq Qarabağı tamamilə son erməni qalana qədər təmizləməliyik. Ermənilərin bir daha oraya qayıtmasına imkan vermək olmaz. Çünki Ermənistandan da 200 min Azərbaycanlı çıxıb, həmin o Dağlıq Qarabağdan gedən ermənilərin yerinə də o 200 min Ermənistandan qovulan Azərbaycana yerləşdirməliyik. Siz hələ bir neçə ay bundan öncə avqust aylarında müharibənin 2-3 ay başlayacağını anonsunu vermişdiniz. Bəs indi bu anonsu vermək mümkündürmü ki, müharibə nə qədər vaxta qədər davam edəcək? Əslində baxsam, mən 2-3 həftə bundan qabaq demişdim ki, bu müharibə maksimum 10 günə çıxacaq. Həqiqətən də mənim proqnozum uyğun 10 gündən sonra bizim qoşunlar getdi, Xankəndinin sərhədlərinə dayandı. Bilirsiniz ki, bu atəşkəs rejimi, bilirsiniz də bu mürəkkəb sistemlərdə proseslər alternativli işlər. Hədəfə yeni bir paradigma meydana çıxanda proses alternativ yolla gedir. Məsələn, bu atəşkəs söhbəti düşməsəydi, artıq biz bütün Dağlıq Qarabağ ərazisini azad eləmişdik. İndi bu atəşkəs rejimin düşməsi, qoşunun müəyyən mənədə sürətinin, hərəkət sürətinin azalması və s. və s. Açığı deyim ki, bir qədər yubatdır. Əgər Azərbaycan ordusu əks həmlə eləyəcəksə, çox güman ki, 3-4 gündən kimi biz sərhədlərimizə çıxacaq və çox güman ki, 2 günə kimi bir neçə rayonun da azad edilməsi ilə bağlı rəsmi məlumat verəcəyik. Çünki zaten o rayonlar bizim əlimizdədir. Sadəcə o yaşayış yerlərinə girməmişik, çünki o hündürlüklərdə olan ermənilər təhlükə törədir. O hündürlüklə bir-bir ələ keçdikcə, artıq o yaşayış yerləri faktik olaraq, yəni biz elan ediləndən daha çox böyük bir ərazini işğaldan azad eləmişik və bizim bəzi dəstələrimiz, çevik dəstələrimiz Kəlbəcərdədir, Laçındadır və s. və s. Sədə bəy, Azərbaycan ordusuna sözünüz nədir? Azərbaycan ordusu hazırda nə etməlidir? Azərbaycan ordusu bilməlidir ki, onlar müqəddəs bir müharibədə iştirak edirlər. Onlar bilməlidirlər ki, bütün Azərbaycan xalqı onlarla bir yerdədir. Onlar bilməlidirlər ki, onlar Azərbaycan dövlətinin təhsilinə ərazilərin qoyulmurlar. Həm də Azərbaycan xalqının qürurunu qoyururlar. Həm də bizim keçmiş nəsillər qarşısında çox böyük borclarını yenidirlər və gələcək nəsillərimiz üçün də çox böyük işlər görürlər. Ona görə də missiyaların tarixi olduğunu, missiyaların dini bir missiyyətdə olduğunu bilməlidir. Çünki Allahın əmri ilə onlar bugün Allahın əmrinə uyğun şəkildə bu müharibədə iştirak edirlər. Bu müqəddəs müharibədə şəhid olanlar hamısı peyğəmbərlərlə, Quran-ı Kərimdə Allah təala buyurur, onlar peyğəmbərlərlə iç çəkilə, cənnətə daxil olacaqlar. Qalanlar da Azərbaycan xalqının göz bəbəkləri olacaq. Yəni Azərbaycan xalqı Dağlıq Qarabağda şəhid olanları, yaralananları, xidmət olanları heç vaxt unutmayacaq. Onlar faktik olaraq 200 illik bir problemin, özü də təkcə Azərbaycan üçün yox, bu bölgədə olan bütün xalqlar üçün əhəmiyyət daşıyan bir problemin həllinlə məşğuldurlar. Ümid edirəm ki, çox tezliklə bu problemlərdir, müvəffəqiyyət əldə ediləcək və bu bölgə yenidən özünün əbədi sülhünə, əməkdaşlığına, xalqlar arasında dostluğa, qardaşlığa nail olacaqdır.